Selam, her vaktiniz hayır olsun. Hürmetli izleyiciler, aziz mektepliler. Tez toplusundan bazı sualları kayda aldım. Bakak, 57. sualları sinyal ifadeler mevzusundandır. Tek nömrədir. Kəsrin ən kiçik müsbət qiymətini tapın. Burada iki üsul təklif edə bilərəm. Birinci üsul iki ədədin kvadratını ayırmaqdır. Yəni kvadrat 3 ədədir. Həm sürətində, məxrəcində iki ədədin kvadratını ayıraraq. İkinci üsul dəyişənin qiymətini taparaq. Yəni A hərfinin qiyməti tapılır, B hərfinin qiyməti tapılır və yerinə qoyulur. Bəzi abituriyentlər birinci üsula, bəzi abituriyentlər isə ikinci üsula üstünlük verir. Biz hər iki üsulu göstərək. Birinci üsul dəyişənin qiyməti tapılır. Kvadrat üçədli özünün ən kiçik qiymətini dəyişənin hansı qiymətində alır? Mənfi B böl 2A zamanı. Yəni 6, mənfi 6 böl 2, mənfi 3. Məxrəcində isə B hərfinin qiymətini yenə həmin qayda ilə tapırıq. Mənfi 8 böl 2 vur A, yəni mənfi 2. Çünki A burada birinci əmsal gördüyünüz ki, mənfidir. B kvadratının qarşısındakı əmsal mənfi 1-dir. Və 4. Ondan sonra həmin qiymətləri, yəni kəsrimizdə yerinə qoyub, A hərfinin yerinə mənfi 3 qoyuruq surətində 9 minus 18 plus 16, məxrəcində isə 4 qoyuruq B hərfinin yerinə beləliklə 7 böl 21 alırıq. Bu isə 1 böl 3 cavabdır. Amma ikinci üsul 2 ədədin kvadratını ayıraraqdır. Yəni, kəsrin surətindəki ifadə 6, A kvadrat üstü gəl 6, A üstü gəl 16-dır. Yəni, biz 16-nı 9 plus 7 kimi göstərsək, məxrəcində də mənfini mötərizə xaricinə çıxardıb sonra giriş eləsək daha yaxşıdır. B kvadrat çıx 8B üstü gəl 16 yazılması lazımdır, plus 21. Çünki mənfi 16 plus 21, 5 eləməsi üçün. Yəni, 2 ədədin kvadratını ayırsaq, surətində A plus 3-ün kvadrat üstə gəl 7 kimi yazılır. Məxrəcində isə B minus 4-ün kvadratı üstə gəl 21 kimi yazılır. 7 surətdəki ifadə ən kiçik qiyməti, 21 isə məxrəcdəki ifadənin ən böyük qiymətidir. Və kəsrin ən kiçik qiyməti surətin ən az, məxrəcin isə ən çox qiymətində də təbii ki. Yəni, demək istəyirəm ki, 7 surətin aldığı ən kiçik qiymət, amma 21 məxrəcin aldığı ən böyük qiymətdir. Beləliklə, kəsrin ən kiçik qiyməti 7 böl 21, yəni 1 böl 3. Amma məndən olsa, mən birinci üsula üstünlüyü verirəm, yəni əksəriyyət üçün. Bu yolu yəni hər kəs bacarar. Dəyişənin qiymətini tapıb yerinə qoysanız, daha rahat olar uşaqlar. Bu sual əslində buraxılış imtihanında da iştirak etdi, səhv etməmişsə, keçən il, ya o bir il. Olarsa ifadəsinin qiymətini tapın. Bu mənfi 11 çıx beni biz sol tərəfə atırıq. Yəni, biz onu atsa yaxşıdır. Bəzi uşaqlar deyir ki, mən giriş eləyə bilmirəm məllimə. Yəni, siz onu atırsınız, amma mən atmıram. Mən birbaşa kvadrata yüksəldirəm. Niyə də atmayım? Yəni, atanda axı misala sadəlik gəlir. Aydınlamı, yəni, sadəlik gəldikcə o addımları atmalısınız. Və sonra hər iki tərəfi kvadrata yüksəldirik bu şəkildə. Və sol tərəfi, yəni buna bir A kimi, buna bir B kimi baxıb, A plus B-nin kvadratı şəklində açırıq. Birincinin kvadratı 7 plus B plus birinci ilə ikincinin hasilini 2 misli 7 plus B buraq 11 çıx B plus ikincinin kvadratı yəni 11 minus B bərabərdir 81. Və dəyərli abituriyentlər, burada müsbət B mənfi B ilə izah olunur. 7 üstə qəl 11 18 edir. Üstə gəl 2 buraq, hansı ki axtarılır gördüyünüz kimi. Çünki onlar bir kök altında vura bilərik. Ona görə icazə verin, mən onu x kimi burada işarə edim. Yəni bu 2 kökün hasilini bir x kimi işarə edim.
Ve devam edin. Beraberdir 81. 2x beraberdir 81 minus 18. 2x beraberdir 63. X beraberdir 63 bölü 2. Yani 31 tam 10'da 5. Böyle. Nöbete sual berabersizliklerin özüsündendir. Bilirsiniz, hərdən bəzi abituriyentlerin ağlından belə fantastik şeyler keçir. Yani kvadratları silmek. Tabii ki bu olmaz. Sol tarafı keçirmek lazımdır o ifadəni. Sol tarafı keçirdiğinden sonra gördüğünüz gibi a kvadrat burada 0 kalır. O hiç. Yani sol tarafı keçirdiğinde sağ tarafta 0 kalır bunun yerinde. Elbette o hiç. Ve gördüğünüz gibi sol tarafta a kvadrat çıx b kvadrat. Yani müxtəsər vurma desturunu görürük. Yani buna biz bir a kimi, buna bir b kimi baxaq ve onu vurğulara ayıraq. A minus b minus b plus olurlar. Ne tərzə bağlandı? Vuraq a plus b. Birinci mötərzə daxilində x kvadratları islah olunur. 3x üstə 7x 10x edər. Mənfi 1, mənfi 1, mənfi 2 edər. Buraq, burada isə mənfi 1, müsbət 1 islah olunur. 2x kvadrat minus 4x qalır. O isə ikinci dərəcəli bərabərsizliklərdir. Və biz bir eləyə uşaqlar. Birinci mötərzə, ikinci mötərzə xaricinə çıxardıq. 5x minus 1 kalsın. İkinci mötərzədə de 2x'i çıxardıq. X minus 2 kalsın. Ve bu artık bilirik ki hansız bərabərsizlikdir. Ve bu intervallar üsulu ilə həll olunmalıdır. Ve onları ayrı-ayrılıqda 0'a bərabər edək. Vuruqlarımızı 5x minus 1 bərabərdir 0. X beraberdir 1 bölü 5. Bu belə. Sonra X beraberdir 0. Bu ikinci vurğumuz. Bir de X minus 2 beraberdir 0. X beraberdir 2. Ve tapdığımız ədədleri ədəd oxunda qeyd edirik. 0, 5'də 1 ve 2. Ondan sonra işarələri bildiyiniz kimi araşdırırıq. Ve 2'den sağda ifadə özünü müsbət aparır. Ne mənada? Çünkü burada x'in yerine 3 koyanda, deyik ki 2'den sağda her hansı bir ədədi koyanda, hansı özünü müsbət aparır. Bilirsiniz intervallasyonu, onu biz ona müsbət koyuruq. Növbələşdirmək də olar, bilirsiniz. Ondan sonra, küçük beraber 0'dır. Bunların içini qaralamalıyıq uşaqlar. Bərabəri var, çünkü özleri də həldir. Ve minus olan aralıqlar cevabdır. Yəni, mənfi sonsuzluqdan 0'a və 3'de 1'den 2'ye. Birləşmə. Bu şəkildə cavabdır. Bu qədər, əziz abituriyentlər. Sağ olun. Diqqətinizə görə minnətdarım.